Salam, rəsmi açıqlanmasa da həm sosial şəbəkələrdə, həm də bəzi yerli, eləcə də hökumət yönlü medialarda, xarici medialarda yazılana görə Azərbaycanda fəaliyyət göstərən bir sıra xarici təşkilatın fəaliyyəti dayandırılır. Adları hallanan qurumlar arasında BMT-nin İnkişaf Proqramı, BMT-nin Əhali Fondu, BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığı, BMT-nin Uşaq Fondu, Beynəlxalq Qırmızı Xaç Komitəsi də var. Adları hallansa da bununla bağlı hələ ki heç bir rəsmi açıqlama verilməyib. Hökumət yönlü hesab edilən Kaliber.az saytı da bu barədə yazıb, APA-da da bu barədə yazılıb. Bəs bu təşkilatların ölkədə olmaması nəyi dəyişə bilər? Hakimiyyət nə üçün bu təşkilatların fəaliyyətlərini dondurmağa maraqlıdır? BMT-nin hər ölkədəki qurumları bu ölkənin müəyyən sahələrinə yardım edir. Məsələn, Azərbaycanda həyata keçirilən layihələr zamanı qaçqın və məcburi köçkünlərin həyatının yaxşılaşması, yoxsulluğun aradan qaldırılması, uşaqların hüquqlarının müdafiəsi, gənclərin potensialının reallaşdırılması və sair sahələrdə əməkdaşlıq edilib və bu Azərbaycandakı bu sahələrə maliyyə yardımları, qrantlar ayırıblar. Ayrılan qrantların da hesabatları təbii ki sənədləşdirilib. Əgər bu sahədə korrupsiyaya, yeyintiyə yol verilibsə, bu da o hesabatlarda öz əksini tapıb. Azərbaycan üçün Beynəlxalq Qırmızı Xaç Təşkilatı baş ağrısı yaradır. Bunlar əslində normalda siyasi məhbusları həbsxanalara gedib siyasi məhbusların səhhəti ilə bağlı məlumat almağa haqları var. Bununla bağlı reportlar hazırlayırlar, yəni Azərbaycana təzyiqlər göstərirlər, onların haqlarını təmin etməsini tələb edirlər. Əlbəttə ki, bu Azərbaycan kimi ölkələr üçün baş ağrısıdır. O cümlədən yəni burada həm bu separatçıların da, onların da səhhəti ilə bağlı məruzələr hazırlayırlar, onlarla görüşlər keçirirlər. Və biz görürük ki, Azərbaycanda ümumiyyətlə bütün necə deyirlər, nəfəs almaq instrumentləri aradan qaldırılır. Bu vaxta kimi Azərbaycan BMT-yə nə qədər üzvlük haqqı ödəyib və ya BMT konkret olaraq nə qədər Azərbaycana yardım maliyyəsi ayırıb, bu rəqəmlər tam məlum deyil. Yardım fondları, qaçqınlara dəstək fondları da. Burada da Azərbaycan mənə elə gəlir ki, daha üstünlük verəcək iki tərəfli hansı yardımlara, nəinki BMT xətti ilə hansı ölkəyə hansı yardım versinlər. Biri var ki, Azərbaycan BMT-nin səhiyyə təşkilatına da dəstək verir ki, bu təşkilat da Angolaya dəstək verir. Ya Tanzaniyada hansısa bir reabilitasiya mərkəzi yaradır. Orada əslində sonda BMT-nin adı keçir. Azərbaycan isə bunu düşünür ki, mən nəyə görə BMT xətti ilə eləməliyəm? Azərbaycandan bir dənə nazir də gedir bu yardımı təqdim edir və bu yardımı təqdim edəndən sonra da hansısa da iki tərəfli sazişlər də imzalanır. Əlbəttə ki, hamı başa düşür ki, Amerikanın da bu USAID-dir, NET-dir və digər təşkilatlar da daha çox bunu yumşaq güc kimi istifadə edirlər. Bu ölkələrdə nəyə görə Tanzaniyada hansısa bir SPID-ə qarşı bir mərkəz yaradır. Lazım olsa bunu ayrı cürdə eləyə bilərəm. Bu ölkədə mənim hansısa nadir metallar almaq istəyirəmsə, mənim nəyimə lazımdır? Orada hansısa bir reabilitasiya mərkəzi tikmək. Gedib orada birbaşa danışıb, rüşvət verib və rüşvətlə həmən bu əlvan metal deyən nadir metalları bu ölkədən saziş imzalayıb gətirə bilir. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatları da eyni zamanda Amerikan şirkətlərinə rüşvət verməyi artıq cinayət məsuliyyətini aradan qaldırır. Yəni ki, indən sonra Amerika şirkəti gedib hansısa ölkədə saziş imzalamaq üçün gedib hansısa bir diktator ölkəsində rüşvət versə, bu artıq heç bir cinayət məsuliyyəti bununla bağlı olmayacaq. Yəni, bu baş verən proseslərlə bağlıdır. Və Əliyevdə, bilmirəm, Lukashenkada, bilmirəm, digər ölkələrdə bunu baxırlar, deyirlər ki, sənə lazım deyilsə, yəni sən yaradıcısan, bu təşkilatların arxasında duran sən olmuşsansə və sən
bu təşkilatlardan uzaqlaşırsan, bu təşkilatların dəstəyindən yayınırsansa, mənə bu təşkilatlarda əməkdaşlıq etmək sənə bir dəfə lazım deyilsə, mənə 10 dəfə lazım deyil. Arif Şahmarlı hesab edir ki, əvvəllər Azərbaycan ABŞ-ın təzyiqi qarşısında bu addımları atmırdı. Bugün isə əmindir ki, təzyiqlər olmayacaq. Ona görə də bu boşluqdan istifadə edib bu təşkilatlarla əməkdaşlığı minimuma endirir. Siyasi şərhçi Qulu Məmmədli deyir ki, adı hallanan təşkilatlar onsuz da həmişə hökumətlə əməkdaşlıq edib. İndi də hökumət əgər bu təşkilatları bağlasa, o zaman onlardan danışıqlar masasında hansısa şərtlər qarşılığında istifadə edəcək. Bilirsiniz, bir Azərbaycanda sosial-iqtisadi vəziyyət çox acınacaqlı bir durumdadır. Azərbaycan xalqının sosial vəziyyəti günü-gündən pisləşməyə doğru gedir. Və hökumətin hal-hazırda bir reytinqə ehtiyacı var. Çünki biz bilirik ki, Qarabağ müharibəsindən sonra keçən o bir neçə il ərzində Azərbaycan hökumətinin əməlli reytinqi var idi. Yəni bir reytinqi var idi cəmiyyətdə. Təbii ki, bu da 30 il müddətində işğalda olan torpaqların geri qaytarılması və sair bu sarıdan idi. Amma bu getdikcə əridi və sonradan Azərbaycan xalqı gördü ki, əslində o torpaqların geri qaytarılması da onun problemlərinin həllinə bir kömək etmədi. Təbii bunun mənəvi və digər tərəfləri var, müsbət mənada var, amma Azərbaycan xalqının yaşayışına bunun bir təsiri olmadı. Biz eşidirik ki, orada deməli biz aqrolizmlər yaradılır, digər şirkətlər fəaliyyət göstərirlər və Azərbaycan xalqı ora demək olarsa viziya ilə gedib gəlirlər, yəni icazə ilə gedib gəlirlər. Və bunun fonunda Azərbaycan hökuməti öz reytinqini biraz yüksəltmək istəyir. Və dediyimiz kimi, yəni danışıqlar masasına onunla getmək istəyir ki, o şərtlər irəli sürə bilsinlər ki, bu şərtlər daxilində Azərbaycan hökuməti hansı güzəştlər əldə edəcəklər. Və bildiyimiz kimi, təbii ki, hal-hazırda Ukrayna məsələsi, yəni dünyanın bütün diqqəti Ukrayna məsələsinə yönəldiyi üçün hələ Cənubi Qafqaz məsələsinə və Azərbaycanla bağlı məsələlərin hansı şəkildə həll olacağı hələ məhsul qalır. Və bu məqamı fürsət bilən hökumət də deməli siyasi həbsləri artırmaqla, ölkədə azad medianı tamamilə sıradan çıxarmaqla və indi də bu ortalıqda gəzən məlumata ki, BMT-nin təşkilatları da hətta Azərbaycandan çıxarılır. Və bununla da Azərbaycan hökuməti bütün bu sadaladığımız faktları əlində əsas tutaraq danışıqlar masasına əyləşən zaman şərt kimi irəli sürüb özü üçün müəyyən imtiyazlar və güzəştlər almağı hədəfləyir. Aydındır. Çox sağ olun, təşəkkür edirəm. Bir dənə sonuncu sualım var, bax bunu da verim. Yəni bu BMT-nin təşkilatları bir şərt qarşılığında qala bilərmi Azərbaycanda? Yəni Qərb buna maraqlı olacaqmı? Ki BMT-nin təşkilatları qalsın, biz də Azərbaycan hər hansı bir şərtini yerinə yetirək. Biraz qarmaşıq şəkildə davam etməkdədir. Biz ABŞ-ın yeni administrasiyasının son bəyanatlarını biraz çaşqınlıqla qarşılamaqdayıq. Baxmayaraq ki, ABŞ həm zaman dünyada azadlıqların, insan haqlarının, demokratiyanın bir tərənnümçüsü, onun əsas qoruyucusu funksiyasını yerinə yetirirdi. Real Partiyasının sədri iqtisadçı Natiq Cəfərli deyir ki, uzun müddətli diskussiyalar var ki, BMT öz funksiyalarını yerinə yetirə bilmir. Amma Azərbaycanla BMT arasında sənədlərə əsasən gələcəkdə də birgə görülən işlər davam etdirilə bilər. Uzun müddətdir əslində bu diskussiya gedirdi ki, BMT öz funksiyalarını normal şəkildə yerinə yetirmir, qətnamələrini yerinə yetirə bilmir, dünya siyasətində yer ala bilmir və son gəlişmələr, yəni Amerika Birləşmiş Ştatlarında respublikaçıların hakimiyyətə gəlməsi bu məsələni bir daha aktuallaşdırdı. Ümumiyyətlə, BMT-nin bir çox proqramlarında Amerikanın iştirakının da dayandırılmasının şahidi oldu. Ona görə də Azərbaycanda da indi buna bənzər bəzi addımların atılması gözlənilir, amma Azərbaycanla BMT arasında imzalanan sənədlər var. Onlar hələ ki ləğv edilməyib və o sənədlər çərçivəsində müəyyən işlərin gələcəkdə də davam etdirilməsi mümkündür.